Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Neftçilərdə Xəzər Universitetinin arxasında İnşaat MTK-da 100 kvadratlıq təzili əlim yanında Padmayaq bir mənzilimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, evi haqqında sizə məlumatlarım verim. Qiymətini də videonun dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, demək bax, bura zal hissəsidir. Mənzil təzili satışa çıxıb, 100 kvadratlı qeyd edirəm. Bax, buradan mən otaqdan, zal otağından balkona çıxışdı. Hədiyənin sayıları çəkirəm, sakit bir yerdə, metroya yaxın yerdə yerləşir, bağçıya, məktəbə yaxın yerdə yerləşir. Bu balkondan da çıxışda mətbəxədə bir çıxışı var. Burada mətbəx hissəsidir. Qeyd edirəm, biləsiniz. Ev iki otaqlı gedir, amma üstə düzəltmə mümkündür, hörmətli izləyicilər. Buradan da bir yataq otağıdır, geniş bir yataq otağıdır. Geniş bir kvadratı var. Hörmətli izləyicilər, burada bax, sağın üzəyində hamam, santar qovşağı ayrı-ayrıdır. Buranı da mətbəxə də çevirib santarla hamam bir yerə salıb, əlavə burada mətbəx yaratmaq mümkündür. Proyektlər dəyişmək asandır, hörmətli izləyicilər. Hörmətli izləyicilər, qiyməti sizə qeyd edeyim, bu evin şirkət qiymətdə haradasa 100 bindən çox olur. Yəni 100 kvadratdır. Biz bunu 25 bin aşağı təzili satışa çıxırıq. Şirkətdən maraqlana bilərsiniz, İnşaat MTK-dadır. Mərtəbəsi 12-ci mərtəbədir bizdə. Fakt bizim şəxsi adamdadır. Mərtəbəni də qeyd edirəm, biləsiniz. Burada giriş hissəsidir. 25 min aşağı verilir, 88 minlə start qiymət verilib. Real alıcı olsa indirim də olacaq yenə. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Bəyənməyi unutmayın.